Burada da mənim Range Rover'im yanıb. Oradan elə bir yerdən sizə video seçib göndərəcəm ki, həyatı boyu o yeri görməmişsiniz də dostlar. Yəni masasında qalanlar belə o yeri görməyib. Elə bir yerə gedirəm. Salam aleyküm dostlar. Deməli biz bu günləri evdən çıxmışıq. Bir qəpik də pulumuz yoxdur. Gedirik dostumuzun yanına, qaynımla çıxmışam evdən. Bu da mənim qaynımdır. Çıxmışıq evdən, gedirik. Hara geriyə qayar? Masazır manatda. Ay yox, bizim maşınımız yoxdur axı. Hə, masazıra geririk, taksi sifariş vermişik, amma cibimizdə pul yoxdur. Görək nətər olur. Bax, taksi də gəlir. Taksi bizi döyüb göndərməsə yaxşıdır. Dalandayıq bu dəqiqə, masazıra getməliyik. Bax, işimiz yox, gücümüz yox. Bazar günü qalmışıq evdə. Nə məsləhətlər görürsünüz, yazın ora rəy bölməsində, şərh bölməsində yazın ki, bizə nə məsləhət görürsünüz, nə iş quraq, qabağa gedək. Biz nə edirik? Fikrimiz var ki, maşın götürək, taksi işləyək. Bu həyatda əlimizi nəyə atırıqsa alınmır. Həyatda ən böyük uğurumuz dünyaya gəlməkdir. Uğurumuz səhv eləmişik biz. 5 dənə böyük səhvimizdir. Ən böyük səhvimiz dünyaya gəlməkdir, dostlar. Hə dostlar, deməli dediyimiz kimi arxa pəncərəni bağladacağım. Mindik taksiyə, geyrik masazıra. Qaqaş səni çəkmirəm, narahat olma. Qaqaş deyir mənə çəkmə. Qaqa mən YouTuberam, video çəkirəm YouTube üçün, vlog çəkirəm. Kanalımı izləyərsən. Deməli dostlar, gedirik şeyə, masazıra. Minmişik taksiyə. Görürsünüz dostlar, bunlar mənə məzələnirlər ki, 3-4 dənə bəyənməm var da bilmirlər ki, mənim tək bir videoma 4500 saat baxış gəlib. 4500 saat. Bilsən də bu nə deməkdir? Qəşəkdə mahnı oxuyur şeydə, maşında, amma biz eşitmirik. İnşallah bu videonun davamı gələcək hardan? Masazırda düşəndə. Öpürəm sizi, maçı-muçi. Oradan elə bir yerdən sizə video seçib göndərəcəm ki, həyatı boyu o yeri görməmişsiniz də dostlar. Yəni masasında qalanlar belə o yeri görməyib. Elə bir yerə gedirəm. Hə dostlar, deməli biz gedirik masazıra dediyim kimi. Demək olar ki, masazırın içindəyik. Qaynın pulu ödəyir. Darıxmayın, bir dənə qoy ödəsin. Göndərdi. Ay qaqa, mən verəcək. Ay qaqa, kartun kodunu deyərdim, mən göndərərdim də bro. Eyb yox, eyb yox. Yox, gələn dəfə mən verərəm dostlar. İndi qaynım verdi yol pulunu. Qaynım bildiyiniz kimi baqatıdır, imkanlı oğlandır. Gəldik, çatdıq masazıra. Bək gülmək tutub bizi. Baxın, bura masazıdır. Siz buranı heç vaxt görməmişsiniz də yəni. Burada da mənim Range Rover'im yanıb. Zarafat edirəm, mənimdir. Bara var. Dünyanı zəbt eləyən Çingiz Xan. Bunlar olardı. Deməli dostlar, gəldik, çatdıq bura. Deməli bir fənərli olaraq bunu çəkib paylaşmaq istəyirəm sizlə. Tamam edək. Bəli, Fənərbağçəlilər səs eləsin. Abid eləyəsən? Ya, şey deyəsən. Abid eləyəsən, Zubatçıqa da gəlsin. Hə dostlar, biz gəlmişik Abidə. Limon, çay, Zubatçıqa Abid eləyəcəyik inşallah. Qalanları da ki, inşallah çəkib yavaş-yavaş paylaşacağım sizinlə. Fənərlər. Abunə olun, fənərlər. Yox, diyanır da belənsi də. Olmasa 2 sefer 10 diyecek. İşlevler mi arkadaşlar? Dedim sana, dedim işleyirəm. Mən işləməyin olur. Deməli bizə iş lazımdır. Mənim qaynıcım var, tır sürəndir. Kim tır şoförü axtarırsa, rəy bölmələrini yazsın və nömrə qeyd eləsin, onunla əlaqə saxlayaq, bək tır sürəndir ya. Kasıb sözləri deyim sizə dostlar. Buranın Wi-Fi var. Xəncər verirlər burada. Eyv evdə yiyərik. Xanım bizə çay gətirdi. Gördüyünüz kimi bizə çay süzmədi. Biz zındır dadı. Biz zındır dadı. Bizə çay süzmədi. Amma mən ondan şikayət edəcəm müdiriyyətə. Dedim amma bu gün Allah. Bu gün Allah. Qaynım da qəşəng YouTuber ola bilər ha. Dostlar biraz utanır. Onun utancaqlığını götürək. Sizə məlumat verəcəm. Videonun davamı birazdan. Öpürəm sizləri. Göyə yenə Abşeron havası. Ritmə bax indi qızışsın meydan. Bu canım Bakıya həmişə qurban. Hey!